Qərarın yaxın şərqdə gərginliklərə yol aça bilməsinə baxmayaraq, Prezident Trump kampaniya vədlərindən birini yerinə yetirdi. Mən qərara gəlmişəm ki, Qüdsün rəsmən İsrailin paytaxtı kimi tanınmasının vaxtı gəlib çatıb. Əvvəlki prezidentlər bunun əsas kampaniya vəd etməsinə baxmayaraq bunu əməl etməyiblər. Bu gün mən bunu əməl edirəm. ABŞ Konqresi 1995-ci ildə Amerikanın səfirliyinin Tel-Əvivdən Qüdsə köçürülməsi haqda qərar qəbul edib. Lakin Amerika prezidentləri o vaxtdan hər 6 aydan bir bunun təxirə salınması haqda sərəncam imzalayır. Biz keçmişin eyni uğursuz mühakimələrini, eyni uğursuz strategiyalarını yürütməklə problemimizi həll edə bilmərik. Bizim sınaqlarımız fərqli yanaşma tələb edir. Trump əlavə edib ki, onun qərarı Birləşmiş Ştatların maraqlarının ən yaxşı şəkildə təmin edilməsinə və İsraillər və Fələstinlər arasında sülhə nail olunmasına xidmət edir. İsrailin başnaziri Benyamin Netanyahu razılığını ifadə edir. Mən sülh istəyən bütün ölkələri Birləşmiş Ştatlara qoşularaq Qüdsü İsrailin paytaxtı kimi tanımağa və öz səfirliklərini buraya köçürməyə çağırıram. Lakin Fələstinlərin lideri Trumpı iki dövlət prinsipi əsasında həll üçün hər hansı imkanı aradan qaldırmaqda ittiham edib. Bu addım yanlış mühakimə əsasında edilir. Bizə diktə edir və sülh danışıqları üçün qapıları bağlayır. Fikrimcə, Prezident Trump bu gün Amerika Birləşmiş Ştatlarının sülh prosesində hər hansı rolunu etibardan saldı. ABŞ prezidenti öz açıqlamasında bu elanı narazılıq və fikir ayrılıqları yaradacağını qeyd edib. Bu, dəqiq fikir idi. Heç kimsənin kişisəl həvəsləri uğruna milyarlarca insanın qədəri ilə oynamaya haqqı yoxdur. Böyləsi bir adım sadəcə terör örgütlərinin ekməyinə. Prezidentin elanının yaratdığı qalmaqala baxmayaraq, Amerika səfirliyi Tel-Əvivdən tez zamanda köçürülməyəcək. Administrasiya rəsmiləri bildirib ki, təhlükəsizlik tələblərinə cavab verən yerin və binanın tapılması üçün bir neçə ay vaxt lazım olacaq.